Yeri gelmişken, müasir dövrün en meşhur skripkaçalarından biri, müasir musiqi xadimi Gidon Kremermayın beşi Müslüm Ağamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında elə özünün yaratdığı Kremerata Baltika Kamera Orkestri ile birlikte mühteşem konsert programı ile çıxış edəcək. Mayın 5-i Müslüm Ağamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında görkəmli skripkaçı müasir musiqi xadimi Gidon Kremer və onun yaratdığı Kremerata Baltika Kamera Orkestrinin konserti olacaq. Güzəştsiz sənət dünya görünüşünə malik musiqiçi Gidon Kremer öz nəslinin ən hörmətli və axtarılan sənətçilərindən biri kimi dünya miqyasında şöhrət qazanıb. Onun geniş repertuarına həm klassiklərin əsəri, həm də 20-21-ci əsr bəstəkarlarının əsərləri daxildir. Onun əhatəsində olan heç bir solist müasir bəstəkarların maraqlarını və yeni skripka musiqisini müdafiə edə bilmir, necə ki bunu Gidon Kremer edir. O, Alfred Schnittke, Arve Pärt, Gia Cancelli, Albert Raymond, Petrus Vasks, Philip Glass kimi bir çox müasir müəlliflərlə əməkdaşlıq edib. Onların çoxu öz əsərlərini ona həsr edirdilər. Adətən ilk ifaçı sadəcə maestro özü olurdu. Beynəlxalq səviyyəli skripkaçı Gidon Kremer, Leonard Bernstein, Ricardo Muti, Claudio Abbado, Lorin Mazel, Nicholas Harnon, Kort kimi nüfuzlu dirijorlarla və böyük orkestrlərlə çıxış edib. 1997-ci ildə o, 3 Baltikyanı ölkədən gənc musiqiçilərdən ibarət Kremerata Baltika Kamera Orkestrini yaradıb. Mövcud olduğu müddətdə orkestr 50-dən çox ölkədə qastrol səfərində olub. Qrupla birlikdə görkəmli müasir ifaçılar, o cümlədən Jesse Norman, Mikhail Plitnyov, Thomas Zeytmeyer, Yoyuma və başqaları çıxış ediblər. Onların ifasında 50-dən çox CD buraxılıb və 2002-ci ildə orkestr 2 nüfuzlu Grammy və EXO mükafatlarına layiq görülüb. Gidon Kremer 120-dən çox albom yazdırıb və bir çox beynəlxalq mükafatlara layiq görülüb. Bundan əlavə 2016-cı ildə Yaponiya İmperatoru onu musiqi aləmi üzrə Nobel mükafatına bərabər olan İmperator Premium mükafatı ilə təltif edib.